Bakı Şəhəri üzrə Təhsil İdarəsi 2020-2021-ci tədris il ərzində tabeliyindəki təhsil müəssisələrində vəzifələrindən azad edilən direktorların sayını da açıqlayıb. Belə ki, sözügedən tədris ilində 20 məktəb direktoru işdən çıxarılıb, 8 nəfər bu vəzifəyə işə qəbul edilib, 21-nin isə iş yeri dəyişdirilib. İdarədən verilən məlumata görə 2020-2021-ci tədris ilində 118 məktəb direktorunun müddətli əmək müqaviləsinin müddəti uzadılıb. Çalışmanın yaş həddinə çatan 36 nəfərin müqavilə müddəti bu tədris ili çərçivəsində uzadılıb, 19 direktorla bağlanan əmək müqaviləsi ləğv edilib. Bir il müddətində bir ümum təhsil məktəbinin fəaliyyəti dayandırılıb, bir məktəbin isə fəaliyyəti bərpa olunub. Yeni tikilən məktəb binalarına gəldikdə paytaxt üzrə artıq bir məktəbin sökülərək yenidən tikintisi tamamlanmaq üzrədir. İki binanın əsaslı təmiri və əlavə korpusunun tikintisi, birinin isə bərpa gücləndirilməsi və əsaslı təmiri davam etdirilir. Bundan başqa iki təhsil ocağının köhnə korpuslarının sökülərək yenidən tikintisi, iki məktəbin qəzalı binasının sökülərək yeni korpusla əvəzlənməsi nəzərdə tutulur.